Oğul çalış ömür yolun özün yadında saxla. Hər inişi, hər yoxuşu düzün yadında saxla. Ayağının altına bax, büdürüyəndə yıxılsan, səni yerdən qaldıranın üzün yadında saxla. Yatıf qəflət yuxusunda unutqanlıq eyləmə, ay oğul. Dost edinsə bir nökərə, ona xanlıq eyləmə. Çox varla həris olub, soyuq qanlıq eyləmə. Əlin qızan bir ocağın, közün yadında saxla. Talih özü vermədisə çəkmə quru zəhməti. Bəxt üzünə gülməyəndə, ay oğul, gedib gəzmə qisməti. Bir insanın zərrə qədər olsa sana hörməti, beş əvəzin verməlisən, azın yadında saxla. Bir məclisə valid oldun, nakəslə oturma. Hər dostunun öz sirri var, bir-birinə çatdırma. Harda halal çörək gəzsən, ona bıçaq batırma. Bircə misqal dadmısansa, duzun yadında saxla. Bu dünyamız neçə-neçə Süleymandan qocadır. O da kama çatmadısa cəfa çəkmək bicadır. Ay Elnur bəy, təmiz adla halal zəhmət ucalardan ucadır. Dədən mərdanı düz başa düş, sözün yadında saxla. Eşq olsun, eşq olsun gözəl sənətkarımız. Buyursun, İlqar, sağ parlasın. İlqar bizim olsun. Gözəl dostumuzdur, böyük sənətçimizdir. Allah canı sağ eləsin, Allah ömür versin, Allah can sağlığı versin. Biraz derin düşün, biraz uzak gör. Gönlün özlüğün yoktursa aklını tak gör. Bu dünya her taraf güzgüdü bak gör. At deyip ulağı övmeyle olur. Elinde neyse dəlil eləyib hələ çox istəyi əlil eləyib Tanrı məzəl gündən zəlil eləyib Bəxti gündə yüz yol sövməklə olmur Bu qoca yollardır hamiya sirdaş İnsan təkdil bilir ayılgar, hər ağac, hər daş. Adam adamdırsa adamdır qardaş, adama adam ol deməklə olmur. Qeyrəti silahdır yanında olur. Əzmin cəsarəti canında olur. Kişilik adamın qanında olur. Kişilik arxayla köməklə olmur. Sağ ol ay usta, Allah razı olsun. Ölməz şairimiz, ölməz aşığımız Azaflı Mikail deyir ki adam var, adam var dünyanı tarimar eylər. Adam var can verən loğman kimidir. Adam var nur saçar, işıq yandırar. Adam var fitnəkar şeytan kimidir. Adam var yanında alim düzülər. Adam var əmrindən başlar üzülər. Adam var dilindən mərcan süzülər. Adam var zəhərli ilan kimidir. Adam var vurğundur bir həqiqətə. Adam var dərs deyir min xəyanətə. Adam var son qoyur hər fəlakətə. Adam var dəhşətli tufan kimidir. Adam var adamda sədaqət gəzir. Adam var üzündə min sifət gəzir. Adam var azaflı, mərifət gəzir. İraq üzünüzdən adam var yırtıcı heyvan kimidir. Adam var yırtıcı heyvan kimidir. Eşq olsun, sənətkar var olasan. Səsinə, ürəyinə qüvvət. Əzirəm şey olsun, gül olsun, şey olsun. Hamı ürəkdən desin, gözəl bəy, Elnur bəy. Toyun mübarək olsun Amin inşallah Hə? Gözəl Ay canım